Hamza salam dostlar, mərhaba, bu sizlərlə yepyeni oyunla qarşınızdayım. Bugünkü oyunumuzda Snake Martix oyunu oynayacağız. İndi isə keçək oyuna. Maraqlı oyundur. Yəni mənə xoşuma gəlir. İnanıram sizin de xoşunuza gəlir. Özünüz əlinizlə hərəkət edirsiniz sağa sola. Sağ sol, sağ sol. Ha, burada daşları yığmaq lazımdır. Gördüyünüz gibi. Yığıb. Mənim əlimdə bu dəqiqə 10 dənə daşım var. Yanmama. 8 daşım qaldı. 11 daş. Ha, o düzdüm. Burada elə olub ki, çox getmişəm. Çox da getdiyim o, boz da getdiyim o. İndi isə bir dənə skin alaq. Məndə bu da var, bu da var. Siftə oyuna başında bu olur. Sonra bunu aldım, bunu aldım, bunu aldım. İndi isə 260 qəpim, 260 manatımız var. Buna isə olaq da ala bilərik. Bəlkə 500-600 çıxardır. Bunu yaxın, indi görürüm. Bir vari. Ayda. Adam çaşır, biraz adam burada belə çaşır, ağ xətlər qoydu ona görə. Buranın özünün tələləri də var. İndi sizə göstərirəm, necə tələlər. Bir qabağıma çıxsın göstərirəm. Bilirsiniz necə? Biri var məsəl üçün 7, bir də var 3. Adam elə bilir ki, 3-ə getsə, udacaq da, yəni az da axı. Gedir onun üstünə. Bu ağ çəpərlər gördüyünüz kimi 2 dənə yandan, bir dənə də ortadan 40 dənəli, 50 dənəli, 60 dənəli belə çox olur. Belə tələ yoxşur da yəni. Çox maraqlı oyundur. Mənim telefonda bir neçə oyunu silməyə məcbur oldum. Çünki telefonda yaddaş yerim az qalıb artıq. Ha, o düzdüm. Mən biləm, burada deyəsən yer dağılırlar. Cəqə bu, onun udun yodun. Bunun sonuna qədər heç vaxt getməmişəm. Görürsən, onun sonunda nə var? Oha! Hə, indi isə göstərə bilərəm. Ha, yerdə, yox, məsələ fikri, başqa bir oyun var idi, o oyun. Start. Bu elə bir yarışdı. Bu deyəsən hazırlığı idi. Burada əsr yarışdı deyəsən.
Bu oyunumuz bu kadar. İnci sesle ikinci oyunum bence. Bu kısa oldu. İkinci oyunda keser. Ve ikinci oyunumuzun da adı Smackdown'du. Bir dövüş oyunuydu. Yəqin ki, aramızda bilənlər vardı Smackdown. Hansı dövüş növü olduğunu. Burada ürəyiniz istəyirdiyinizi seçə bilərsiniz. Burada tək bə təkə də var. 2-nin 2-yə də. 2-nin 2-yə də var. Belə eləsəm, təzədən bu tərəfə gələndə adamlar dəyişir. Təzədən belə eləsən, adamlar dəyişir. Və bir də çoxlu ordu var. Orduda isə hamı bir-birindən qarşıdır. Mənim ən sevdiyimi tapım. İndi isə oyuna başlayaq. Hə, və indi isə tapdım. Mənim sevdiyim bu Lapsoldayı. Ən sevdiyim budur. Bir də ki, bu Batman oxşayan taydı. Mən çatan gibi sözümə çırpıram. İndi isə mən çırpıram. Mən fəndlərdən çıxmaq üçün T hərfinə basılı tutmaq lazımdır. Basılı tutmaq, çoxu-çoxu basmaq və fənd o tərəfə desə də o tərəfə eləmək. Misal üçün. Misal üçün. Yox. Ha, kəndirin bu tərəfinə keçəndə G hərfinə basanda istərsəm özündən birinci dəfədən atır. Ringdən qırağa atır. Oha lan. Ha, bu Batman oxşayan dayının güc gəlmişdi necə. O tərəfə. Olub oldu. Və çox. Hə, nəsə yerdə olanlardan əllə götürmək üçün P hərfini basırsa, onda götürür. Adi zərb yumruq atmağa, adi yumruq atmağa A hərfi, fəndə salmaq üçün də G-yə basıb A-yə basanda harasa tullayır. Beləncə tullayır. Ha, yox, fənddən çıxdı tezcələ. Amma cinsiyyəti bilmir. Qız doğandı. G, A. Sərbəstlə buraxmaq istəyəndə G hərfinə basanda tezcələ. Bax, buraxdım. Və çox. Burada olanları mən bilən əsas Smackdownçular deyil. Üzərindən qoşmurlar. Bir də burada bu tərəfə basıb C-yi göstərəcəm. Hamısını göstərəcəm indi. Və axır ki, bunların ayağının altından çıxa bildi. Ha, bunlar mənə nə istəyirlər axı? Və məni gördüyünüz kimi atdılar çölə. İndi isə mən bu sarı saç, yaşıl şalı var. Yaşıl tumanlı. Aha, yaman tez fəntərdən çıxır. Yəni, bunu işlətməyin... İşlətməkdən çox şəxsidir.
Mən bunu bir dəfəyə udaram. Və uddum. Tək bir tək qalan nəmiş mən onu. Və qalib gəldim. İnsə ikininkiyə. Yaxşı bir adam var, xoşuma gələn. Böyüklər sizə güclü gələ bilər, əslində güclü deyirlər. Güclü belə deyirlər ki, əksəriyyəti yekə görünür, bəsində zəif olurlar. Yekələr. Əsl bədənin görünənlər, onlar laf güclü olur. Gələn videoda isə sizə bir proqram tanıdacam. Əslində, bunu neçə vaxt etmək istəyirdim. Bu proqram. Demək, mənim takım adamı bu mənəm. Bu qatam. Qaçam. Mənəm. Bu biri ax saç qal da mənəm. Mənəm deyəndə mənim dostumdur. Yanında belə duranda əl vurub dəyişirlər. O bir nə? İkimizə yıxıldıq. Və zərbə budur. İndi isə adam dəyişmək istəyəndə yaxınına gedənini özə əl-ələ vurub mələdir. Hakim də girişir. Bu dişləri də belə. Hə, o da getdi. Dəyişdi adamı. R hərfinə bası tutanda qaçır və eyni anda da A-ya basanda bir də zərbələr indir. Onu atım çölə. Hə, at. At çölə. Neyse. Yazmıştım şimdi. Burada videonu dayandırmak istedim. Kanala abone olmağı, like atmağı ve yorum yazmağı unutmayın. Sağ olun, salamat kalın.